2008-ci il dünya iqtisadi böhranı və ondan doğan problemlər yeni bir texnologiyanın yaranması üçün əsas amil oldu. Belə ki, bu vaxt Çin, Rusiya, Qərb münasibətlərindəki soyuqluq iş adamları üçün ciddi problemlər yaradırdı. Məlumdur ki, hər bir yeni texnologiya özündən əvvəlki texnoloji problemi həll etməlidir. Bitcoinin yaradılması ilə blockchain texnologiyasının da əsası qoyuldu. Bu texnologiyanın köməyi ilə heç bir bürokratik əngəl olmadan, çox aşağı bir komissiya ilə dünyanın bir ucundakı şəxs başqasına istədiyi məbləğdə pul göndərə bilər. Bitcoin yarandığı dövrdə sadəcə IT texnologiyaları ilə məşğul olanlar arasında yayılmışdısa, sonradan bundan iri pul köçürmələrində, onlayn alış-verişlərdə istifadə edilməyə başlandı. Günümüzdə dünyanın ən məşhur şirkətlərinin bir çoxu, məsələn Lamborghini, Bitcoin-i ödəniş vasitəsi olaraq qəbul edir. Belə xəbərlər mediada çıxdıqca ona olan maraq da artır. Bugün Bitcoin internetdə ən çox axtarış edilən sözlərdəndir. Onu da deyim ki, əvvəllər çox ucuz qiymətdən Bitcoin əldə edən şəxslər sonradan bu kriptovalyutanın dəyəri qalxdığında inanılmaz məbləğdə gəlir əldə etmiş oldular. Bitcoin-in yaranması sonradan digər kriptovalyutalarında ortaya çıxmasına şərait yaratdı. Bu kriptovalyutalar Proof of Work texnologiyası ilə, yəni internetə bağlı cihazların işləməsi ilə emal edilir. Bu isə güclü ekran kartı və sürətli internet tələb edir. Bu problemin həlli isə sonradan POS, yəni Proof of Stake ilə emal olunan kriptovalyutaların ortaya çıxmasına səbəb oldu. Bu zaman istifadəçi hər hansı bir quruğu almır, ancaq balansında müəyyən sayda kriptovalyuta saxlayır. Bu isə həmin tokenin bazarda dəyərinin yüksəlməsinə də səbəb olur. Bitcoinin yaradıcısı hesab edilən Satoshi Nakamoto ləqəbli şəxsin kimliyi bəlli deyil. Alternativ coinlərin isə çoxunun yaradıcıları üzdə görünən simalar və şirkətlərdir. Bu da onlara olan inamı artırır. Məlumdur ki, coinlər kriptovalyuta birjalarında əsasən Bitcoin, Ethereum, dollar və ya birjanın öz tokeni qarşılığında alınır, satılır. Təbii ki, kriptovalyutaları alarkən harada saxlamaq təhlükəsizliyə görə istifadəçi üçün çox əhəmiyyətlidir. Bu sektor startapçılar üçün də inanılmaz imkanlar yaradır. Məlumdur ki, yeni bir layihə ortaya qoyan startapçının banka kredit üçün müraciət etməyə şansı olmur. Ancaq o ICO layihələr yazıb, həmin layihənin dəyərində kriptovalyutanı öncədən internet üzərindən satışa çıxardıqda lazımi məbləğdə vəsait toplaya bilir. Startap layihənin tokeninə yatırım edən investor həmin kriptovalyutanı sabah açılacaq olan platformada dəyərlənəcəyinə və nəticədə normal birjalarda yüksək qiymətlərdən trade olunacağına ümid edir. İnvestisiyaların cəlb edilməsi baxımından IEO-lar ICO-lardan daha üstündür. Çünki IEO-ları birja özü həyata keçirir. Təbii ki, birja təqdim edilən proyektin komandasını, layihədəki platformanın əhəmiyyətini və digər riskləri qabaqcadan analiz edir. Birjanın reputasiya risklərini öz üzərinə götürməsi potensial investorların da güvənini artırır. Bunun digər üstünlüyü də odur ki, burada marketing və PR-la təkcə layihə təşkilatçıları deyil, həmçinin birja özü də məşğul olur. Kriptovalyuta sektorunda əsas gəlirlər onun emalı, birjalarda trade arbitrajı, uzunmüddətli yatırımı və startapçılar üçün IEO imkanlarıdırsa, riskləri də birjalarda qiymətlərin ciddi şəkildə aşağı-yuxarı dalğalanması, hacker hücumları, uğursuz layihələr, fırıldaq sistemlər və başqalarıdır. Bugün artıq Facebook başda olmaqla bir çox sosial şəbəkələr öz kriptovalyutasını buraxır. Kriptovalyutalar istehlakçılar üçün rahatçılıq, investorlar üçün əlavə gəlir yeri, şirkətlər və startapçılar üçün də böyük kapital axını deməkdir.